Azərbaycan Respublikasının baş naziri Əli Əsədov 2020-ci il üçün Novruz, Ramazan və Qurban bayramları günlərini müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Nazirlər Kabinetinin mətbuat xidmətində Azərtaca verilən məlumata görə sərəncamda deyilir ki, Azərbaycan Respublikası Əmək Məcəlləsinin 105-ci maddəsinin 4-cü hissəsinə və Azərbaycan Respublikasının Əmək Məcəlləsinə dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının 2006-cı il 8 dekabr tarixli 194 nömrəli qanunun tətbiq edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2006-cı il 18 dekabr tarixli 489 nömrəli fərmanının ikinci hissəsinə əsasən 2020-ci il martın 20, 21, 22, 23, 24-ü Novruz bayramı, mayın 24-ü, 25-i Ramazan bayramı, iyulun 31-i, avqustun 1-i Qurban bayramı günləri müəyyən edilsin. Azərbaycan Respublikası Əmək Məcəlləsinin 105-ci maddəsinin ikinci hissəsinə əsasən bu sərəncamda nəzərdə tutulan günlər iş günü hesab edilmir.